olsan o dağlar getmez duman üstü dedi. Oğuşu gezer şikarının oku çaman üstü dedi. Lamelde yalvarınca düşmezdin ayağına. Can değil can eşitme işin zabaya üstü dedi. Geçmez duman üstedi. Olsu gezer şarını oku çaman üstedi. Namerde yalvarınca düş merdin ayağına. Can deyip can eşitme şirin zaman üstedi. Bir bülbülün gafil teze gülü düştü yadına. Sığındı bel bağladı öz kamil ustadına. Şah gördü ki pozgun batır, kuşu öz kanadına. Dedi kuşum kerem eyle, derya umman üstleri. Necef diyer fahm eyle elimler hayatına, meleşede düşür eller minmen öz cenafına. Ustasına kembakanın oğul nehlet gelsin katına. Muhteseri bu sözlerim yakşıya maya, düşüze diyer baya. Mühde şeyyeyi bu söylerim. Ay aman anilm, aman anilm. Son aman heylm, anilm. Yahşi aman üstleri, yahşi aman üstleri. Necef diyer fahm eyle elimler hayatına. Meneşede düşürerler minme özcasına. Ustasına kem bakanın oğul nehret gelsin zatına. Müsteser bu sözlerin yaşlı yaman üstlerini. Yalan dünya, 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 yalan dünya
sen. Ahri olur yalan dünya. Dersini kimden alıpsan, çeysen yollar boşalıpsan, doksan yollar dolanmıyor. Söhbət açacağım. Keçmiş əyyam sabiqələrindən, Ustadlar qövlündən, Mərdlər meydanından, Sultan Süleymanın dövranından. Gecənin bir vaxtı idi, hökmdarın dişinin ağrısı qalıqdı. Əmr elədi fərişdələrə, mənim xalçamı gətirin. Məni bir qədər gəzdirin, bəlkə bu ağrı əri məndən uzaqlaşar. Oydu ki, xalçasına əyləşib, Hökmdar göylər aləmini seyr eləməyə başladı. Yaman şəhərinin üzərindən keçəndə gördü ki, şəhərin küncündə böyük bir çırağban hər bir tərəfə işıq salır. Dedi, yəqin ki, burada bir sirr var. Əmr elədi ki, mənim xalçamı yavaş-yavaş aşağı endirin. Xalça yavaş-yavaş aşağı inən gördü ki, bəli, bu başı buluddan nəm çəkən bir qəsirdir. Qəsrin eyvanında elə bir gözəl oğlan yatır ki, təbiyyətin qüdrət qələmindən yaranmış bu gözəl oğlan aləmə elə bir ki, şöylə saçır. Qəlbən pəh-pəh dedi, insan xilqətində də belə gözəllik. Görəsən, bu dünyaya təşmi gəlir, yoxsa buna bərabər, buna tay bir nəfər də varmı? Fərişdələrin birindən səs gəldi. Dedi, bəli, hökmdar, var. Onun yerini də mən bilirəm. O, Çin padişahının qızı Diləpürüz xanımdır. Əgər siz izn icazə versəniz, elə bir yaxın müddətdə mən onu gətirib çıxardaram buraya. Bir neçə dəqiqə ərzində, dedi, hökmdi yerinə yetirin. Oydu ki, fərişdələr yerin damarını çəkdi, Çin padişahının qızı Diləpürüz xanımı yatağından götürüb gətirdilər, məsumun yatağından yanaşı qoydular. Hər ikisinin yuxu damarını verdilər, hər iki cavan yuxudan oyanan vaxtı bir-birinin üzünə baxdı. Məsum dedi, ey naməhrəm, sən kimsən mənim otağımda nə edirsən? Qız dedi, oğlan bu qədər acıqlanmayın, bəlkə də mənim otağımdır bu. Çünki qız özü çox arxeyn idi ki, otaq onundur, bütün otağın nişanələri gözünün qarşısındaydı. Oğlan dedi, xeyr, otaq mənimdir.
Kız ısrar elədi ki, xeyr, otaq mənimdir. Oğlan dedi, gəl belə eləyək. Mənim otağımın qarşısında, qənşərimdə müəyyən nişanələr var. Onun Gülşan bağçası, çarxovuzu və s. Kız dedi, mənim də evimin qarşısında, bax, o dedikləriniz var. Dedi, çıxaq kənara. Kimin sözü düz olsa deməli, ev onunkudur. Hər ikisi kənara çıxdılar, oğlanın sözü düz oldu. Qız bu vaxtı çox pəşimançılıq çəkdi. İki ayaq bir başmaqda olmuş kimi, oğlanın qarşısında səssiz-səmirsiz dayanan baxdı. Məsum vaxtdan istifadə edib bu güllükdən, çiçəklikdən bir qoma əlində qıza təqdim elədi. Dedi, ey gözəl qız, bu mənim üçün elə bir vaxtdır ki, bu vaxtdan mənim üçün əziz bir gül ola bilməz. Mənim bu töhvəmi qəbul edin. Bu vaxtı qız başını qaldırdı. Ustadlar deyərlər ki, məhəbbət oxu insanın əvvəla gözlərində olan. İki cavanın gözü bir-birinə sataşan kimi, qızın gözlərindən açılan məhəbbət oxu oğlanın ciyər göşəsini biz burun bir xançal kimi oymağa bəna elədi. Bu vaxtı eşqin dəryası coşa gəldi. Götürsün görək burada, belə bir görüşə oğlan nə demək istəyir, tərəfindən biz deyək, sizə can sağlayır. Yanar yandım.
Oydu ki hökmdar əmr elədi fərişdələrə hər iki cavanın yuxu damarı verilsin və diləpürüz pərməni hansı məkanından gətiribsə aparıb öz məkanına qoysunlar. Əmr yerinə yetirildi. Asıldı səhər, səhər hamınızın üzünüzə xeyriyyətlə asılsın. Üç gün keçdi, beş gün keçdi, bir ay keçdi, iki ay keçdi. Bütün şəhər əhalisinin arasında belə xəbər yayıldı ki, deməzsənmi Xoca Əzizin din bir imam, bir vahid bir oğlu vardı. O da elə bir xəstəliyə tutulub ki, nə danışa bilir, nə söyləyə bilir. Hey gözlərinin yaşını axtmaqdadır. Yanına kim gəlirsə də gəlsin, heç kəsə nə cavab verir, nə də əhliyyət verir. Bəli, bu xəbər getdi, oğlanın atasına da çatdı, anasına da çatdı. Ata, ana öz bağırgahından qalxıb məsumun ayağına gəldilər. Çünki məsumun qəsri şəhərdən uzqarı bir yerdə yerləşirdi. Xoca Əzizi istəyənlər toplandı Xoca Əzizin başına. Dedi, belə şey olarmı? Üç aydan artıqdır ki, sənin oğlun belə bir dərdə tucar olubdur. Amma sənin xəbərin yoxdur. İndi durmağın yeri döyülü, şəhərdə nə çoxdur adlı sanlı həkimlər birini çağırtır, gəlsin, oğlanın dərdinə çara eləsin. Bir xeyli keçmişdi aradan, bəli, təbib çağırıldı. Təbib artıq məsum olan otağa girdi, gəldi, gördü ki, bəli, məsumun əhvalı çox pərişandır. Oğlanı yoxladı. Başladı oğlana müəyyən dəva dərman eləməyə. Məsum gördü ki, xeyr, təbibin fikri tamamilə ayrıdır. Dedi, təbib, əllərin saxla, mənim sinəmə bir neçə söz gəlib, gör mənim dərdim nədən ibarətdir. Ay şey, sənin mənə qarşı, mənə görə nə dəvanı, nə dəvanı, nə də dərmanı bir şara eləyə bilməz. Götürsün görək məsum, təbibə nə deyir, tərəfindən ərz eləyəksə can sağlığı. Sən öz bil, bəlim gərək, idrəy əmana. Ah, qan möhnət, ya iləllə, ya iləllə, hicran tuzcari. Həsrət çəkən cəfa, darım gərək. Çəkən öz dilbərim gərəkdir. Ahıl qəm möhnəti, hicran tuzcarı, həsrət çəkən vəfadarım gərəkdir.
gece yazdı yehdimi. Belə dərdi sərmə həsrət çəkən vəfadarım gərəkdir. Sana şəfa versin, onda mən getdim. Kənara çıxdı, hamı başına üşdü. Hoca Əziz. Əziz ana soruşdu, həkim vəziyyətinə yerdədir. Dedi ki, heç bir şey yoxdur, bir neçə gün ayrı qalır. Həkim xudahafizləşib getdi. Hoca Əzizin dostlarından başladı hərə bir tərəfdən. Dedi ki, sakit durmaq olmaz. Bəlkə də bu oğlanın dərdi ilə mollalıqdır. Nə çoxdur şəhərimizdə yaxşı katkudam olanlar. Gündürək birini gətirsinlər. Bəlkə bu oğlanın dərdindən bir çarə eləyək. Bir xeyli aradan keçməmiş mollanın biri hazır oldu. İçəri girdi Məsumun yanına, gördü ki, bəli, Məsum doğrudan da rəngi ruhu saralıb payız yarpağına dönüb. Oğul başladı oğluna ürək dirək verməyə. Ay oğlum, molla əmin sənin dərdinə elə çarə eləyəcəkdir ki, sənin özünü də hiss eləməyəcəksən, bir qalbini geniş tut, mən nə desəm onu təkrar elə. Boyun cibindən, yəni köhnə ustadlar dilindən desək, qoltuq cibindən balanca bir çoğu çıxartdı, çoğu əlinə aldı. Sonra bir tərəfindən balanca bir tas çıxartdı, tası qoydu Məsumun yanına. Biləyindən tutdu, dedi, bir əlini buraya qoy. Molla əmin sənin üçün nə desə, sən onu təkrarən amin deyərsən. Başladı çubuqla döyməyə, bu tasın bir tərəfinə. Yerdəsən gəl, göydəsən gəl. Öydəsən gəl, xaraba dəyirməndəsən gəl, hansı vilayətdəsən gəlsən, bu gözəl oğlanın dərdinə çarayla. Məsumun nə qədər dərdi olsaydı, dedi, ay molla əmi, bir qulaq as, gör, mən sənə nə deyirəm, niyə belə əziyyət çəkirsən, akşi? Sən məni dinlə, gör mənim dərdim nədir, götürsün görək Məsum, molla əmsinə nə deyir, tərəfindən biz deyək sizə canı sağ olun. Thank you.
kafiyem, sabirmem. Ağlarım gayadan almay gayadan almay gayadan almay gayadan. Molla baba bir sevdaya düşmüşem. Eşkalinden yatabilmem ağlarım. Tervanımı kanadından uçurdum. Sen yadıyam tutabilmem, ağlarım. Başım ürəkdən ax çəkdi, dedi ay zalım oğlu, məndən istəməyə bir şey tapmadın mı? Bir ax çəksəm köysüm üstdən ötürürəm. Göz yaşımla səccarələr bitirirəm. Sərrafıyam baba, qiymətinə yetirirəm, amanətdi sata bilməm ağlaram. Deday oğul düz dedim, bax mən elə söz gəlmi dedim, yəni deyirəm o ilə satarsam. Qaldı ki oğul. Və çoxdur şəhərimizdə gözəl qız, mən görürəm sən eşqə hırsən bala. Nə atanı izgif, nə də bura yığılan cəmaatı. Şahsana deyib, qoyun gözəl qızların birini alsın sən üçün. Mollayım, kulağa sorun da cevabım değil. Gel babam, tabi bileyer, hasiden bileyer, sayın ay babam. Kömür sevmez, halkımda ya papa bilmem. Ağlarım gayadan almay gayadan almay gayadan almay sen lambalam. Tabip biler hastayla sayrını. Çoğul sevmez nazlı yardan ayrını. Məsum diyər dilə hürüzdən qeyrini.
çar altında tapa bilmem ağlarım. Dedi oğlan, Allah sana şafa versin. Mən getdim, salamat qal. Kənara çıxan yenə cemaat başına töküldü, dedi heç kəs narahat olmasın. Oğlanın ağlı da üstündədir, huşu da. Onda heç bir şey yoxdur. Yaxından inşallah hər şey yaxşı olar. Bir tərəfdən dostu irəli gəldi, dedi Ayşe, sən atasan. Hər halda özü oğlunun yanına gir, gör dərdi nədir. Bəlkə qalbində, ürəyində bir sözü var sana deyəcək. Nəl təbif, molla, başqaları, neçələri gidib gəlir səndən başqa. Bir özünü də gir, zalim oğlu atasan axı. Xocaz gördü ki, çox haqlıdır, yerində deyil. Ancaq ata qalbiydi, çox köyrəkdi, istəmirdi ki, oğlunun dilindən başqa köyrək bir söz eşitsin. Canını dişinə tutub oğlunun yanına girdi. Gördü ki, doğrudan da oğlunun o gözəlliyindən əsər əlamət elə bil ki, heç də qalmayıbdır. Nəyin təsir altında görəsən oğlun bu günlərə düşübdür? Heç bizim xəbərimiz də yoxdur. Ay oğul, bəs sənin dərdin nədir? Bir də görək. Dedi, atəyi mehriban. Mənim dərdim dillə deyiləsi döylü. Əgər izni icazə versən, mən onu bu balanca sazımdan deyərəm. Atanın gözləri yaşarmaqda olsun, oğlu məsum götürsün, görək atasına nədir? Atası ona nə cavab verir? Tərəfindən biz deyək, istə can sağlığını.
sen kemini. Neçe yazıdı, sinende eşliğin közüdü. Söyle sen kimin kızıdı, ağlama oğul ağlama. O yazı kara yazıdı, sinende eşliğin közüdü. Çin xəqanın kızıdı, ağlaram, ağlaram. İtibaren ben uzak yollara düşmek varım boyuna. Dedi coştu koray. Basında git. Kurdaşı məhşər ayağı orada da baş verir. Dedi Məxşumu dərdəyə. Dəvədən bir qəflə bağladı. 3-4 nəfər də sarban götürdü özü ilə o dəvələri deyərlər ki, idarə edən özünə köməkçi daha doğrusu. Düşdülər yola, günə bir mənzil, tey-i mənazil o qədər gəldilər ki, gəlib Çin torpağınla Yəmən torpağını ayıran, onun sərhəddi çox da böyük olmayan bir dəryasıya rast oldular.
O deryasadan gəmi işləyirdi. Koca Aziz gəmçiyi çağırdı. Gördü cavan bir oğlandı. Oğul, bizi o tərəfə keçirərsəmi? Dedi, xeyir baba, keçirə bilmərəm. Niyə? Dedi, bu bizim padişahın əmridir. Bu saat nə şəhərdən kənara, nə də kənardan şəhərə heç kəs qəbul olunmur. Buraxmırlar onlar. Deməli, bu bizim hökmdarımızın, şahımızın əmridir. Onun da sözü bir. Dedi, ayo, mən ziyankar adam deyiləm. Gəl sən mənim bax bu nürani sifətimə hörmət elə. Uzaq bir yoldan gəlmişəm. Mənim gəlişim Yəmən şəhrindəndir. Mən apardığım malı sizin şəhərdə əlbəttə öz qiymətindən aşağı, çox ucuz qiymətə satıb, mətahamı xırdayıb qaytacam. Mənim elə gözüm açandan yalnız fikrim xeyirlikdir inşallah. Dedi, xeyir baba. Çox çətin işdir, axı mən bu işə qol qoya bilmərəm. Padişahın hökmünə, şahın hökmünün əleyhinə getmək çox çətindir. Dedi, oğlan yanındakı yoldaşlarına baxdı. Elə bil ki, onun köməkçiləri də dilə gəlirdi, keşir. Bu nə gözəl işidir, gəl hörmət elə keçir getsin də. Yaxşı baba, görürəm çox gözəl adamsınız. Səni mən bu dəryadan keçirirəm. Amma sənlə çox xahiş edirəm baba ha. Dəvə gördüğümü izini də görmədim. Oğul, sənin o şirin sözünə qarşı Hocamin bir neçə kəlmə söz var, qoy deyim, bari ürəyimdə qalmasın. Bil ki, mən yenkar adam deyiləm. Şeyler
dər yahına bir namə yazaram boy boy. Kim paşahına yol ver genç yol ver, boy kahlam keşti. Yahama sıkkımı bağlaram hak dergahına. Bir name yazaram kim padişahına, yol ver gəmiş yol ver, boy qahram keşdi. Sözlərin mənə o qədər təsir elədi ki, sənə yaxşı yol.